Nəhayət ki, 800 pilləni qət edərək tarixi Azıq mağarasına gəldik. Yetişdik. Azıq mağarası Qarabağın Xocavənd rayonunun Azıq və Salakətin kəndləri arasında. Eyni zamanda Füzuli şəhərindən 14 kilometr şimal-qərbdə dəniz səviyyəsindən 900 metr yüksəklikdə yerləşir. Azıq mağarasının ümumi sahəsi 800 kvadrat metrə bərabərdir. Bu mağara ilk dəfə 1960-cı ildə Məmmədəli Hüseynovun başçılıq etdiyi ekspedisiya qrupu tərəfindən tədqiq olunub. 1968-ci ildə isə buradan 350 min ilə bərabər olan ibtidai insanın alt çənə sümüyü tapılıb. Daha ətraflı məlumatı bizə tarix elmləri doktoru, professor, arxeoloq Nəcəf Müseyibli verəcək. Nəcəf müəllim, mən bir qədər Azıq mağarası haqqında məlumat verdim, amma daha ətraflı məlumatı sizdən almaq yaxşı olardı. Azıq mağarası haqqında bilmədiyimiz daha hansı məqamlar var? Buyurun. Azıq mağarası bütövlükdə Azərbaycan ərazisində ən iri təbii mağaradır. Bu mağarada insanlar, qədim insanlar məskunlaşmamışdan öncə, hələ təxminən bir 2 milyon il əvvəl Quruçay dərəsində yaşayıblar və təxminən bir 1 milyon 200-1 milyon 300 mil bundan əvvəl mağaraya köçüblər. Bu mağarada aparılmış qazıntılar 1960-cı ildən başlayıb 20 ildən artıq bir müddət aparılıbdır. Bu müddət ərzində mağarada 10 mədəni təbəqə aşkar edilib. Yəni bu mədəni təbəqələrin stratigrafik ardıcıllığı baxımından Azıq mağarası bütövlükdə dünya arxeoloji elmində çox nadir abidələrdən biridir. Bu abidədə aparılan qazıntılar zamanı ən alt qatlarda, yəni ilk məskunlaşma dövründə ən alt qatlarda bu 7-ci 10-cu təbəqələrdir. Bu qatlarda tapılan maddi mədəniyyət nümunələri daş alətlər bütövlükdə Qafqaz və yaxın şərq ərazilərində aşkar edilmiş, demək, daş alətlərdən, həm dövr daş alətlərdən kəskin şəkildə fərqlənir. Yəni, özünün yerli, lokal xüsusiyyətlərinə malikdir. Bu baxımdan, demək, abidənin tədqiqatçısı da Məmmədəli Hüseynov məhz həmin təbəqələrdən aşkar edilmiş maddi mədəniyyət qalıqlarını Quruçay mədəniyyəti adı altında birləşdiribdir. Bu Quruçay mədəniyyəti hal-hazırda demək bütövlükdə dünyada ən qədim arxeoloji mədəniyyətlərdən biridir. Son illərə qədər də belə hesab edilirdi ki, yalnız yəni bu Quruçay mədəniyyətinin tapıntıları yalnız bu mağaradan məlumdur, amma demək olar ki, son bir 10-15 il ərzində aparılan çöl tədqiqat işləri nəticəsində məlum olubdur ki, həmin daş alətlərin analogiyaları eyni zamanda Qafqazın digər ərazilərindən, məsəl üçün Dağıstan ərazisindən, eyni zamanda da Azərbaycanda Mingəçevir ətrafından da tapılmışdır və bu da onu göstərir ki, Quruçay mədəniyyəti daha geniş arealda yayılıbdır. Yəni, əvvəllər də hesab edildiyi kimi yalnız lokal qapalı bir ərazidə deyil, daha geniş ərazidə yayılıbdır. Azıq mağarasında aparılan qazıntıların böyük əhəmiyyəti həm də ondan ibarətdir ki, burada 100 min illərlə yaşı ölçülən ocaq yerləri aşkar edilibdir. Bu da onu göstərir ki, hələ qədim azıq sakinləri 600-700 min il bundan öncə od əldə etməyi öyrəniblər və odu uzun müddət saxlamağı öyrəniblər. Odun kəşf edilməsi isə ümumiyyətlə ibtidai insanların həyatında mühüm bir dönüş idi. Yəni onların həm vəhşi heyvanlardan qorunmasında, həm qidalanmasında, həm isinməsində çox olduqca mühüm əhəmiyyətə malik idi. Başqa bir məsələni mən qeyd etmək istəyirəm. Burada aparılan qazıntılar zamanı demək ibtidai şəkildə də olsa çox kiçik bir demək tikili qalıqlar aşkar edilibdir. Yəni burada yaşayan ibtidai insanlar özləri üçün müəyyən bir sığınacaq düzəltməyə cəhd edib və daşları bir-birinin üzərinə qurmaqla ilk demək o tikinti necə deyirlər o qalıqlarını biz burada müşahidə edirik. Bu mağarada aparılan qazıntılar zamanı bir xəlvətxana deyilən bir sahə aşkar edilib, bir taxça belə deyək aşkar edilibdir və burada bir neçə ayı kəllələri aşkar edilibdir. Bu ayı kəllələrinin ayrıca şəkildə həmin o xəlvətxanada, taxçalarda yerləşdirilməsi tədqiqatçıların fikrincə hələ o dövrdə ibtidai insanların, azıq sakinlərinin dini dünya görüşündən xəbər verir. Yəni burada artıq hansısa bir heyvana konkret olaraq tutaq ki, ayıya bir kult sitayiş meydana çıxır və həmin ayı kəllələrinin birinin üzərində məqsəd yönlü şəkildə çəkilmiş cizgilər var. Yəni, müəyyən xətlərdən ibarət işarələr var. Bu da onu göstərir ki, qədim azıq sakinləri həmin cizgilərlə müəyyən bir fikirlər ifadə etməyə çalışmışlar. Çox ehtimal ki,
burada say rəqəmləri, yəni 7 burada iştirik var, say rəqəmləri burada öz əksini tapır və qədim mağara sakinlərinin saylar barədə ilk anlayışını meydana çıxdığını göstərir. Tədricən, demək, mədəni təbəqələrin ardıcıllığı da onu göstərir ki, insanlar burada çox uzun müddətdə, 100 millər ərzində, 1 milyondan artıq müddətdə ardıcıl olaraq məskunlaşıblar və bu məskunlaşma dövründə tədricən, demək, çox daş alətlərinin hazırlanma texnologiyası, onlardan istifadə qaydaları getdikcə təkmilləşibdir. Və demək olar ki, bu azıqdakı həyat orta paleolit dövrünün, demək ki, o inkişaf etmiş dövrünə qədər demək olar ki, davam edibdir və çox uzun müddətdir. Bir daha qeyd edirəm ki, bu cür ardıcıl şəkildə ibtidai insanın fasiləsiz olaraq və yaxud da ki, çox kiçik fasilələrlə bir düşərgədə məskunlaşması faktı ümumiyyətlə dünya arxeologiya və tarix elmində olduqca nadir hadisələrdəndir. Bu abidənin abidə ilə eyni belə deyək, tarixə, yaşa malik abidələr həm demək Afrikada eyni zamanda Fransanın cənubunda da şəhər edilibdir. Amma elə o sualı vermək istirdim Nəcəf müəllim. Dünya səviyyəsində məsələn biz dedik ki, buradan tapılan ibtidai insanın yaşı 300-350 min ilə bərabərdir. Bu səviyyədə olan və bundan aşağı səviyyədə olan hansı ölkələrdən abidələr tapılıb? Bilirsiniz, Azıq mağarasından ki, o 1968-ci ildə 5-ci təbəqədən aşağı edilibdir o insanın alt çənəsi ümüyünün fragmenti. Bunun da yaşı bəlli dediyiniz kimi 300-350 min ildir. Amma o demək deyil ki, bu vaxta qədər burada insan olmuş. Sadəcə onların qalıqları burada tapılmıqdır. Amma onların fəaliyyətinin nəticəsi bu mağarada olubdur. Yəni biz qeyd elədiyimiz kimi artıq 1 milyon ildən artıqdır ki, bu mağarada yaşayış olubdur və həmin o orada tapılan daş alətlər də bunu sübut edir. Amma düşərgənin özünün yaşı, bilavasitə düşərgənin özünün yaşı demək dünyanın ən qədim abidələri ilə müqayisə edilir. Bu ən qədim abidələr də həm Afrikada, həm də Avropanın cənubunda aşkar edilibdir. Amma oradakı abidələr də Azıq mağarası qədər o stratigrafik ardıcıllığın yerləşməsi baxımından nadir abidələr deyil. Yəni Azıq qədər nadir deyil. Azıq ümumiyyətlə bütün dünyada bu cür o tarixi dövrlərin təbəqələşməsi, onların ardıcıllığının izlənilməsi baxımından olduqca nadir abidədir. Və cənab prezident də çox düzgün olaraq qeyd elədi ki, burada işğal dövründə ermənilər burada qeyri-qanuni qazıntılar aparıblar və bundan sonra cənab prezidentin də qeyd etdiyi kimi burada Azərbaycan alimləri çalışacaq. Eyni zamanda Azərbaycan alimlərinin də dəvət edəcəyi xarici alimlər burada tam qanuni əsaslarda tədqiqat işlərini davam etdirəcəklər. Nəcəf Məlməli yeri gəlmişkən bizdə olan məlumata görə yaxınlıqda kəndlərdən birində Azıq mağarasından qalıqlar əldə olunub və o evdən tapılıb xüsusi qablarda qablaşdırılmış formada və sizin belə deyək də təkidiniz nəticəsində həmin o qalıqlar Bakıya gətirilib. Bu barədə bir balaca məlumat verərdiniz. Hələ müharibənin gedişi dövründə, demək artıq müharibənin sonuna yaxınlaşırdı və həmin vaxtlarda hərbiçilərimiz bizə məlumat verdilər ki, buradakı işğaldan azad edilmiş Azıq kəndində müəyyən o yeşiklər saxlanır, üzərində də Azıq, Azıq sözləri yazılıb və biz bizə bu məlumat çatanda biz də müvafiq dövlət qurumları ilə əlaqə saxladıq. Müəyyən elədik ki, doğrudan da həmin o yeşiklərdə ermənilərin və onların Avropadan gəlmiş, Avropa ölkələrindən gəlmiş həmkarlarının qeyri-qanuni qazıntılarının nəticələri orada saxlanır və Dövlət Təhlükəsizlik Xidmətinin köməkçiliyi ilə bizim institutumuzun əməkdaşları ilə həmin o materialları biz Bakıya gətirməsinə nail olduq və indi həmin o materiallar Arxeoloji və Etnografi İnstitutunun fondunda yerləşdirilibdir. Təşəkkür edirəm Nəcəf müəllim, çox sağ olun. Müsahibimiz Nəcəf Müsibli idi. Bizə Azıq mağarası haqqında daha ətraflı məlumat verirdi. Bir daha qeyd edim ki, Azıq mağarası Qarabağın Xocavənd rayonu ərazisində Azıq və Salakətin kəndləri arasında yerləşir. Dəniz səviyyəsindən 900 metr yüksəklikdə yerləşir bu mağara və 1960-cı ildə Məmmədəli Hüseynov tərəfindən, Məmmədəli Hüseynovun başçılıq etdiyi ekspedisiya qrupu tərəfindən tədqiq olmağa başlayıb və 1968-ci ildə burada ibtidai insanın alt çənə sümüyü aşkarlanıb ki, bu insanın da yaşı 300-350 min ilə bərabər idi.